Bu dəfə obyektivdə müharibə iştirakçıları və şəhidlərimizin ailə üzvləri yeni iş yerləri ilə necə təmin oluna bilərlər, bu barədə danışacağıq. Mənim qısa bir müddət ərzində istədiyim avadanlıqla təmin edirlər. Ən vacib məsələ isə özünə məşğulluq proqramı çərçivəsində bu insanların məşğulluq fəaliyyətinin təmin edilməsi məsələsidir. Bu ilin əvvəlindən də iri dövlət müəssisə təşkilatları tərəfindən 17 min iş yerinin dost iş mərkəzinə ötürüldü. Daha ətraflı obyektivdə.